Filippində ötən ilin dekabrında dəri meymun çiçəyinə ilk yoluxma qeydə alınıb. Bu barədə Filippin Səhiyyə Departamenti məlumat yayıb. Bildirib ki, 33 yaşlı Filippin vətəndaşı bir həftə yüksək hərarətdə əziyyət çəkib. Aparılan müayinələr nəticəsində məlum olub ki, adı açıqlanmayan şəxs məhz meymun çiçəyinə yoluxub. Yüksək hərarətdən başqa həkimlər xəstənin kürəyində, qısıq nahiyəsində, həmçinin ovcularında və dabanında aydın səpkilər müşahidə edib. Həkimlər xəstənin meymun çiçəyinə cinsi əlaqə nəticəsində yoluxduğunu bildiriblər. Rusiya rəsmiləri isə Mpox virusunun laboratoriyadan kənar, fövqəladə halda müəyyən edən testləri olduğunu açıqlayıb. Bu ölkədə virusa yoluxan aşkarlanmayıb. Ermənistanda ilk dəfə olaraq Qərbi Nil virusunun ağcaqanadlardan insanlara keçməsi faktı qeydə alınıb. Virus bir nəfərin həyatına son qoyub, daha 20 nəfərin isə xəstəxanaya yerləşdirilməsinə səbəb olub. Avropa xəstəliklərinin qarşısının alınması və nəzarəti mərkəzinin məlumatına görə, bu ilin əvvəlində iyulun 31-nə dək Avropanın 8 ölkəsində Qərbi Nil virusuna yoluxma hallarının 69-u qeydə alınıb, 8 ölümlə nəticələnib. Amerika Birləşmiş Ştatlarında ilin əvvəlindən avqust ayına qədər Amerika Xəstəliklərə Nəzarət və Qarşısının Alınması Mərkəzləri tərəfindən 174 hadisə qeydə alınıb.